Keçmişə səyahətimiz zamanı dədə-babalarımızdan eşitdiyimiz, retro filmlərdən gördüyümüz avtomobillərdən biri də VAZ-2101-dir. El arasında bu maşına Kapeka və yaxud Jiguli də deyilir. Gedişinə, dizaynı isə söz ola bilməz, salon isə möhtəşəmdir, olduğu qədər də rahatdır. Retro avtomobil sevənlərin diqqət mərkəzində olan maşınlardan biri də Jiguli markalı VAZ-2101-dir. Tarixə nəzər salsaq, bu avtomobil 1970-ci ilə aiddir. Maşının kütləvi istehsalını isə 3 il sonra başlanılıb. O vaxtlar ölkədə çoxlarının sevimli maşını olan VAZ-2101 uzun illər populyarlığını qoruyub saxlasa da, bu gün artıq retro sayılır. Müsahibimiz Nihad Əliyev də klassik maşın həvəskardır. VAZ-2101 avtomobilini bir ildir ki alıb və ona sədaqətlə qulluq etdiyini deyir. Bu maşın əvvəlki tarixi Mahaçqala şəhərində olub, Dağıstan Mahaçqala şəhərində olub. Orada qarajda qalıb maşın, çox az müddətlərdə istifadə olunub. 2020-ci ildə Azərbaycana gəlib, Azərbaycana gələndən sonra ikinci sahibiyəm maşını. Ümumilikdə mən bu maşını demək olar ki, az hallarda istifadə edirəm. Belə deyək də, bir uşaqlıqdan gələn maraqdır. Nihad Əliyevin 50 yaşlı avtomobilinin mühərriki 1.2 at gücündədir. Onu aldıqdan sonra bəzi dəyişikliklər edib, zövqünə uyğun görünüş verib. Maşın belə deyək, ümumi görkəm olaraq zavod istehsalında olan görkəmdir. Sadəcə bu arxa palçıq şinləri deyirlər, onları dəyişmişəm. O vaxt ki, bu sovet dövründə olan, maraqda olan, bu həvəsdə olan insanların istifadə etdiyi kimi eləmişəm, belə deyək. Başqa maşında rəngsaz işləri görülüb, cilalama işləri görülüb. Heç bir qəzası olmayıb, ən əsası, heç bir detal dəyişikliyi olmayıb. Maşının bütün detalları zavod istehsalıdır. Aksesuar olaraq, yəni çox belə deyə, böyük bir şey dəyişdirməmişəm. VAZ-2101 keçmişin əmanətidir. Əmanəti isə xəyanət olmaz. Nihad Əliyev belə deyir. Onun sözlərinə görə avtomobili aldıqdan sonra klassik maşınlara marağı daha da artıb. Şans olduğu təqdirdə başqalarını da alıb kolleksiyasını böyüdəcəyini deyir. Ələkbər Salih, Əmrah Mərdanov, Teleser.